Paylaştığım videonun dolayı Şiyə bacı ve kardeşlerimden özür istedim, haklarına hava ödemesini istedim ve qeyd etmek istedim ki, bu videonu paylaşanda mən Allahsız vəziyyətdə olmuşam ve benim psixoloji durumum yerində deyil ve buna misal olarak 2016-cı ildə mən qonşularımın otaylarını yandırmışam ve buna göre de cəzamı çekmişim ve yine qeyd etmek istedim ki, bir de bu hallar olan deyil ve dönə-dönə özür istəyirəm bu videoda paylaşdığıma görə ve orada nə deyilim, nə demişəm, onlar hamısı mənə qayıtsın, bir de bu tekrar olan deyil, özür istəyirəm.